Ve başka ayede Allah Subhanahu ve Teala buyurur ki ve kezalike cealnakum ummeten vasatan li tekunu şuhada alen nas ve yekuna rasulu aleykum şehida. Böylece de biz sizi orta bir ümmet ettik ki siz insanlara şahitlik edesiniz ve peygamber de size şahitlik etsin. Bekara suresinin 143. ayetinde. Yani Allah Subhanahu ve Teala bu ayede buyurur ki onları orta ümmet edeyim. Yani en hayırlı ve en adil ve ortanın da hakikati budur ve onlar ümmetlerin en hayırlısıdır. Ve öz sözlerinde, emellerinde, iradelerinde ve niyetlerinde en adilidir. Buna göre de bu şeye göre de adil olduklarına göre öz sözlerinde, emellerinde, iradelerinde, niyetlerinde adil olduklarına göre peygamberlerin öz kavimlerine karşı kıyamet günü şahit olmalarını hak ediblər. Sahabeler peygamberlerin şahidleri olacaklar kıyamet günü onların ümmetlerine karşı. Çünkü her peygamber Allah Subhanahu ve Teala gönderende kıyamet günü diyecek ki, yani sen təbliğ ettin mi mən gönderdiğim dini? Diyecek ki, bəli. Qövmü deyəcək ki, yox, təbliğ eləmiyim. Onda Allah subhanahu wa ta'ala deyəcək ki, kimdir şahidin olar? Deyək ki, Muhammed ve ümməti. Onların da başında kimdir? Sahabilər. Ve sahabilər şahidli geləcək. Niyə görə şahid olacaqlar? Çünki adil olduqlarına görə. Adil olduqlarına görə. Allah subhanahu wa ta'ala onların şahadətini qəbul edəcək. Allah subhanahu wa ta'ala onlar Allah'ın şahidləridir. Ona göre de Allah subhanahu wa ta'ala onları anır ve onları zikredir ve onlara sena edir. Allah subhanahu wa ta'ala onları şahitler ettiğine göre öz məxluqlarına istir mələklər olsun, istir qeyri olsun bu şahidlerin halını xəbər verir. Ve mələklərinə əmr edir ki onlara salam versinler ve onlara bağışlanma diləsinler. Allah katında məqbul şahid ilm ve sidqle xəbər veren şahiddir. Hakka ilm ve sidqle xəbər veren şahiddir. Öz elminə sövkənərək xəbər verir. Necə ki Allah talab olur ki illə mən şəhidə bil haqqi və hum ya'lamun. Bildikləri halda bilə-bilə haqqa şahidlik edən şəxslərdən başqa. Ola bilsin, insan haqq barədə xəbər versin, yəni təsadüfən üst-üstə düşsün, elmsiz xəbər versin. Və ola bilsin ki, haqqı bilsin, lakin bu barədə xəbər verməsin. Allah qatında məqbul olan şahid isə, hansı şahidi elmlə xəbər verəm? Bilib xəbər verəm. Bu Allah subhanahu wa ta'ala onlara şahid etməsi, onların ədalətli olmasına və elmli olmasına dəlildir. Allah subhanahu wa ta'ala bununla onları neyir? Allah subhanahu wa ta'ala təmizə çıxardır. Və bizim də onların üzərində, onların da bizim üzərimizdə haqları var. Hətta Allah subhanahu wa ta'ala onlar barədə danışanda, yəni qənimətləri bölmək barədə danışanda Allah subhanahu wa ta'ala buyurur ki Mə əfə Allahu alə rasuluhi min əhlil qura fəlilləhi və lirrasuli və lizil qurba və liyətəmə və lməsəkin və ibn səbili keylə yəkunə dulətən beynəl əğniyə əminkum və mə ətəkumun rasulu fəxuduhu və mə nəhəkum ənhu fəntəhu və attəqullah innallaha şədiqil iqab. Allah subhanahu wa ta'ala buyurur ki Allah öz peyğəmbərinə fəth olunmuş məmləkətlərin əhalisindən dinc yolla verdiyi qənimət Allaha, peyğəmbərə, qohum əqrabaya, yetimlərə, yoxsullara və müsafirə məxsusdur. Bu ona görədir ki, həmin mal dövlət içərinizdəki zənginlər arasında əldən ələ dolaşan bir sərvət olmasın. Peyğəmbər sizə nə verirsə onu götürün, nəyi qadağan edirsə ondan əl çəkin. Allahdan qorxun. Həqiqətən Allahın cəzası çox şiddətlidir.
Və sonra Allah Subhanahu Taala buyurur ki: "Lil fuqara il muhacirin allazina ukhricu min diyarihim wa amwalihim yabtaguna fadlan min Allahi wa ridwana wa yansuruna Allahi wa rasulahu ulaika humus sadiqun." Bu qənimət yurdlarından qovulub çıxardılmış, Allahdan mərhəmət və rıza diləyən, Allaha və onun peyğəmbərinə kömək edən yoxsul mühacirlərə məxsusdur. Onlar doğru olan kimsələrdir, sadiq olan kimsələrdir. Allah Taala onları sadiqliklə vəsf edir və bizə də əmr edib ki, kimi ilə bir yerdə olaq, sadiqlərlə.